Hər il Şərq tərəfdaşlığı proqramı çərçivəsində müxtəlif ölkələrdə və məkanlarda media konfransı keçirilir. Stronger Together, birlikdə daha güclü adlı konfransın məqsədi Şərq tərəfdaşlığı olan ölkələrindən jurnalistlər, blogerlər, vloggerlər, YouTube ulduzlarını, Avropanın gənc səfirlərini bir araya gətirmək və onlar arasında əlaqə yaratmaqdır. Konfransda Azərbaycan, Gürcüstan, Ermənistan, Moldova, Belarus, Ukraynadan, o cümlədən Finlandiyadan 200-ə yaxın nümayəndələr iştirak edirlər. Konfransın açılışında çıxış edən Finlandiyanın xarici İşlər Naziri Pekka Haavisto ölkəsində media azadlığının durumundan danışdı. Finlandiya söz azadlığı sayəsində qədim ənənələrə malikdir. Hələ 1766-cı ildə Finlandiya İsveçlə birgə krallıq tərkibində olanda burada mətbuat azadlığına dair qanun qəbul edildi. Müstəqil media dünyanın hər yerində olmalıdır ki, ictimaiyyət harda nə baş verdiyini, qərar qəbul edənlərin nə iş gördüyünü bilsinlər. Müstəqil media həm də səlahiyyətli insanların məsuliyyətə cəlb olunması üçün vacibdir. Independent media is also needed to hold decision makers accountable. Konfransda əsasən Finlandiyanın media nümayəndələri və ekspertlər çıxış edərək öz ölkələrində söz azadlığı, ifadə azadlığının təminatı, jurnalist etikası ilə bağlı məlumat verdilər. Bildirdilər ki, Sərhədsiz Reportyorlar Təşkilatının hesabatına görə Finlandiya, Norveç və İsveçdən sonra söz azadlığı üzrə bütün dünyada ilk üçlükdədir. Konfransın əsas mövzularından biri də dezinformasiyalara aid idi. Bu sessiyada çıxış edənlər hazırda bütün dünya mediasının narahat edən məsələlərdən birinin məhz fake xəbərlərlə bağlı olduğunu dedilər. Rəqəmsal texnologiyaların inkişafı internetdə yeni tanınmış insanların ortaya çıxması üçün platforma yaratdı. Amma bununla yanaşı həm də dezinformasiya, fake xəbərlər və nifrət dilinin vüsət almasına şərait yarandı. Kütləvi informasiya vasitələrində işləyən insanlar qütbləşmədən uzaqlaşmalı və dialoqa, qarşılıqlı anlaşmaya yol açan mövzulara daha çox diqqət yetirməlidirlər. Konfransın əsas məqsədi Şərq tərəfdaşlığı ölkələrində işləyən jurnalistləri Finlandiyanın media qurumları ilə tanış etməkdir. Bu səbəbdən tədbir iştirakçıları Helsinki-də müxtəlif media qurumlarını ziyarət etdilər. Bunlardan biri də Finlandiyanın ictimai tele radio şirkəti Yle Holdingidir. Bu qurum parlamentdə maliyyələşir və illik büdcəsi 500 milyard avroya yaxındır. 450 milyon avro. Holdingin tərkibinə 4 televiziya və 5 radio daxildir. Ülə kanalında cəmiyyətin hər təbəqəsinə uyğun verilişlər, proqramlar hazırlanır. Kanal rəhbərliyi də etiraf edir ki, indi ciddi telekanalların sosial şəbəkələrlə ayaqlaşması bir qədər çətindir. Kanalın rus dilindəki xəbərlərin redaktoru Levant Valtvatsi deyir ki, onlar daha çox diqqəti internetə ayırırlar. Televiziyadakı proqramlar, xəbərlər, filmlər pulsuz olaraq YouTube kanalına yerləşdirilir. Ülə TV-ni fərqləndirən əsas məqamlardan biri də bu televiziyada xəbərlər studiyasında dünyanın ən böyük monitorunun yerləşməsidir. İndi televiziyada ilin sonuna dair proqramlar hazırlanır. Ümumilikdə isə Finlandiya jurnalistlərin işinə hansısa problem yoxdur. Ölkədə söz azadlığı tamamilə təmin olunur, əksər dövlət sənədləri açıqdır və jurnalistlər istənilən sənədləri əldə edə bilirlər. Açıq informasiya siyasəti yürüdülən Finlandiyada güclü maliyyə təminatı olan Fin mediası ictimaiyyətin inandığı və etimad göstərdiyi hakimiyyət qolu sayılır. Fərəh Sabirqızı, Naib Haciyev, Helsinki, Finlandiya, CBC.